İmtihan mövsümündə üzə çıxan qüsurlar. Şagirdlər oxumağı və yazmağı bilmir. İntiharlar və onların səbəbləri araşdırılmalıdır. Acınacaqlı nəticələr. 30 ildir bu qəpik quruş bu cənə universitet işdir. Vəziyyət görünündən qat-qat ciddi. Müqayisəli məqamlar. Bəs məktəbin qalan işçiləri nə iş gördülər, nə ilə maraqlandılar? Bugün məktəb maraqlı deyil ki. Törətdiyi fəsadlar. Çox sistemsiz islahatlar. Əvvəldən yanlış istiqamətə gedirik. Elin sözündə. Saat 14:40-da. Onlayn dərslərdən başqa heç bir fəaliyyət yox. Mənim övladım deyil deyə itələmək olmaz. Sponsorlar: Argan Vita şampunları, Biosilim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Nemət, Z Times xaricdə təhsil şirkəti.